Ya Rəbb, bəlayı eşq ilə qıl aşina məni, birdən bəlayı eşqdən etmə cüda məni, az eyləmə inayətini əhli dərddən, yəni ki, çox bəlalara qıl mübtəla məni. Öylə zəif qıl tənimi, firqətində kim, vəslinə mümkün ola yetirmək səba məni. Pələk ayırdı məni gövrülə cananımdan, həzər etməz məcəb nadəb əfqanımdan. Həq bilir, yar deyil canı dilimdən qayıb, nola gər qayıb isə didəyə gir yanımdan. Ey əhdə vəfası olmayan yar, əxyarına gül olan mənə xar, məndən idi möhnəti məlalım, xoş oldu ola onunla halım. Mən əhdi vəfaya aldanırdım, əhdündə vəfa ola sanırdım. Ey göhfəri taz, tazi tarək, məqsuduna yetdiyin mübarək. Hər tənə ki eyləsən rəvadır, səndən xəcilim, üzüm qaradır. Mən gövhərəm, özgələr xiridar, məndə deyil ixtiyarı bazar. Dövrən ki məni məzarə saldı, bilməm kim idi satan, kim aldı. Olsaydı mənim bir ixtiyarım, olmaz idi səndən özgə yarım. Gər töhmətə olmuşam giribdər, ikrah ilə məndən olma bizar. All that you knew, sugar. Her eyes, the scars, is, I will answer it. I'm too old. It's not she speaks. To all the fairy stars in all the heavens, having some business, don't treat her eyes to twinkle in the spheres, as a return. She speaks. Oh, speak again, bright angel. Oh, wrong, wrong. Your thoughts are wrong. Deny your eyes and the jewels of me. Or if so, you want me but sworn my love, and I will know you if you comfort. Shall I hear more? Or speak as this? This, but that your name is my end. So wrong and tough your name, for that name which is no part of this, take all myself. I take you at your word. Call me but love, and I shall be new baptized. Henceforth, I never will be Romeo. How came sister you to tell me and wherefore? The orchard was a hard to climb. The place this if any of my kids will find you here. With love's light wings that approach these walls, for stone and limit cannot hold love out, and what love can do that dares love him. Therefore, your kingsmen are not stopped to me. Shh! Cecile's murder you! But that love you, and let them find me here. My life will better end by then. Gedib işini görmür, gedib Rafaya qoşdum. Gedib mənim başıma alim olacaq. Məgər oxumaq pis şeydir? Oğul məni dedi, məgər oxutmağa məncək. Eyləməyin də yəsələ, kəsb-i kəmal etməyə səy iləti vardır. Məncə bu işlər bütün iş və yüküb vardır. Dinə zərərdir, oxutmağa məncək. Eyləməyin də yəsələ, oxutmağa məncək.